Nenelerin nefesini eskerim o yüreğin öz sesidir adarlanacak mısın? Çıkanmasan sehirleyi sinmezdi sırfasana salır bende. Ama ne kadar isterse kırılırım onu ağzılayarak. Onun bu büyük meclisinde Fatih'in bu büyük meclisinde onları özür istiyorum. Elbette en zatanım oturup burada mütağı. Ancak Şakir'in bu büyüklüğü meclisinden ben de isterim ki... Nerede olurum kan yok ki? Ha neler olurum kan? Nerede olacak kan? Bir şey söylemeyeyim. Çek kanı boş ver. Ay sağ ol. Ay çok sağ ol. Sağ ol, var ol. Hadi ölür müyüm? Hazırın göre ya hocam. Çak ne ki? Gelendim gamın hoş teramesi, göyde kanat saplar kuş koran. Yazanan ha! Bezeyi keman tutardı, onlar babalardan bir yadigardı. Kamet sınır boy sanır gururdan düşür. Dost eylerin şerkenize bilgiden düşür. Yanımda kalan giyiden yana kalmaz. Biz yedi, dünya bulacak yana kalmaz. Bir üçlemesinde getir. Benim beni gördüğüm ki en iş yokuştur. Ondan ilham alana kalmaz. Biz gideriz, dünya bulacak yana kalmaz. Güneşette yıkılanlar, yıkanlar yedir. El vuranlar, çalanlar, yıkanlar yedir. Kırmızı için dünya burada kalana kalmaz. Şahkı korkak orada kalmaz. Vaa, onu koydun bana ya bu ki. Alfa, ak. Seni çekiliyor. Sağ ol ya. Yaşırı.
Gecə qaşıq faca mazmunlu mənfi. Mən. Əlim gələcəsən. Həkəm də. Sağ ol da müəllim oğlum. Həmişə Musa dayım qapıda xeyir şey. Arkadaş məni götürmədin. Sağ ol. Oğluma düz olsun. Xoşbəxt olsun. Mən Gözdəsin çıxın da adamlar. Bizə elməm ki, təkəmsən. Bir işə verdiyi hamımızın fəxridir. Qoy Musanın gələcəyi də övladlarının nəvə nəticəsinin qoxub əqrəbəsinin gələnki toy məclisi olsun. Biz də ona baxar. Onunla bir ordu olsun. Thank you.
yanına getirəsən. Canım gözüm, şirin sözüm, yoxsa məndən utanırsan, utanmağın da. Tanrıdan bir ağzım var, çox gönlü verdi, atasına qoxmur. Xoşbəxt olasan, ay tazə böyüdürlər içində. Xoşbəxt olasan, ay tazə böyüdürlər içində. Başın güzel olsun neçə yüzünlər içində. Minnətdarlığımı bildirirəm və arz eləyirəm ki, hər atıya, hər anıya qoy bax belə toy, bax belə şadlıq, bax belə mehribançılıq qismət olsun. Onlara uzun ömür, can sağlığı, saadet arz eləyirəm. Çox sağ olun, yoldaşlar, sağ olun. Qırılıq cəmalı sevib-sevilən, yaşlı yadəşi ilə danışar gülən, ürün məhəbbətin qədrini bilən, gərək oğlan qıza tay olsun dedi, gərək kız oğlana tay olsun dedi, her zaman...